Burada biz öz hesabımıza 15 gün bundan var. 15 gün, bir ay. Bir ay fotoğrafı da yapalım. Bir ay bundan var. İki her bir ay. Şey, bir ay. Getir ağzını. Deməli, vəziyyət yönətindədir. Yəni, buna bu işi biz başlamışıq. Buna Azərbaycanda kimsə başlamalıydı. Qadın maddi vəziyyətinin ağırlığı ilə əlaqədar olaraq, iqtisadi vəziyyətinin ağırlığı ilə əlaqədar olaraq, insanlara tibbi xidməti göstərmək üçün kimsə bu xeyriyyətçiliyi boyuna götürməliydi. Mən də xəstəxanada, deməli, birinci dəfə, mən işdən çıxmamışdım. Buradan bir gün xəstə üstünə biz şeyinizi girmişəyik. Ben geldim yine kısa bir teori gördüm. Hem özüm yarısına bakmamın ilerliyatına. Bursa yarısında biraz yorulma var. Yorulma var. Yorulma var ama Bursa yarısında bir yorulma var. Sadece bırakın ben kumanda baş şəxsi, ben öz kumanda fark koymam. Təksə bu iki uşaqla söhbət getmir. Ümumiyyətlə, belə... Xəstəş olur. Xəstə uşaqlardır insanların. O, sarı makamın ata geçsək üzülür. Ya, sarı çay üzülür. Lüftinle ne ediyoruz? Lüftinle sen sarıştığı değil mi? Lüftinle ne başlıyor? Spasiva şartakı doğru diyemez diyor. Lüftinle önce bu kuşu var mı? Vəziyyət belədir ki, bu iki uşağı Moskvada yatır, müharizə olunur, xeyri olmuyor, imkansızlığı baxımdan. Gəlirlər Bakıya, o gələndə uşağın birinin qanı 40 idi, yəni ücret canlılığına fazlasıdır. Bir çiçək kəsəndən sonra 4-cü qrupda, mənim qrupumdan 10 qrupu bitir. Görə bizdə narkoz verən həkim ondan atqaz elədi. Mən belə xəstədə ağır vəziyyətdə narkoz verən mənim deyil. Meyib yox, mən özüm narkoz verərəm, qan verərəm. Çünki məndə də 4-dü, uşaqda da 4-dü. Bizdə müharibə vaxtı olub da, özümüz qan verə-verə, eyni zamanda operasiya deyiləmişik. Yəni, öl yaşamışıq və hərbçi həkim kimi bundan, fiziki cəhətdən sağlam adam kimi. Sonra bunun o ikinci qardaşı yoxdur, o ya böyründəki uşaq. O uşağın da qıçı məsələn 10-15 günə, məsələn bir aya operasiya olunmasa, o da tələf olurlar. Bu cür insanlar Azərbaycanda çoxdur. Mən də təklif elədim, kollektivə ki,
həmkarlar təşkilatına müraciət elədim ki, ayın 21-nə kimi söhbət edir 9-cu aydan, o da var tarixdə o, o kollektivə müraciət kimi ki, gəlin yığışalım və biz heç olmasa 3 palatadan ibarət xeyriyyə şöbəsi açalım. Öz hesabımızda, çox tanışımızın hesabına, bizə düşən imkanlı xəstələr hesabına bunlara biz yardım edək. Sonra da ki, bu biraz pis bir yanaşıydı. Yəni, hər şeydən imtina eləmək olur, amma o qılçıqlıqdan, yəni o qollardan imtina eləmək çox çətindir. Çox çətindir. Biz də kollektivdə bunu müzakirə elədik. Müzakirə, deməli, qurtarmamış 15 dəqiqə qaba baş həkim, deməli, iclas qanun tərk elədik. Çünki bizim xəstəxanaya düşən hər bir xəstə operasiya çıxın, 10 şirman. Qəbul şöbəsindən xəstəxanaya düşməkdir isə 5 şirman pul verir. Bu edir 15 şirman. Operasiya olunması üçün isə olunan bir dənə Məmmədəmin də xərclənmir. Sonra xəstə deyəndə ki, sən get əlavə operasiya üçün bir pal, dava, dərman al. O deyir, axı, mən 10 şirman artıq köçürmüşəm. Bizə də rəsmi çək verməlisiniz siz, yəni qəbz verməlisiniz. Bu qəbz də bu xəstələrə, bu insanlara verilmir. Onda həkimlə o xəstənin arasında insanı münasibət əmələ gəlmir. Əmələ gəlir bazar münasibətdir. Mənə də müraciət edən insanların əksəriyyəti bu cəhə bölgələrində qulluq edənlərdir. Ondan sonra imkanı zəif insanlardır. Arada imkanlılar da olur. İmkanlılar da olur. Ola bilirlər ki, mən belə işlə məşğul olan, kömək edirlər o müəyyən bax belənsinin imkansızları var. Öz hesabımızda biz tibbi yardım göstərək. O cümlədən də biz Ağlanda getdik, məsələn, cıqdan artıq sünnət əməliyyatı elədik, öz maşınımızla, həmin 200-250 dolar tapsat edək, xərcimiz çıxdı. Biz orada hazır edik, laf 300 nəfər eləməyə. Belə bir eylem mən mətbuatda da vermişəm, Rus qəssində də çıxdı. İndi bu mətbuat konferansından sonra elə 25 dənə uşaqı sünnət edəcəm. Yəni, bir adamı biz müsulman edəyik, ona bir şirvan, iki şirvan, üç şirvan var olur qısa. Belə müsulmançıdan elə axır, torbağı edilməyə Sonra mən başladım bunu genişləndirməyə. Yəni, sizin xəstəxanada belə bir şöbə atan. Şöbə atan ki, təkcə bu sünnət, bu uşaq olsun, travmatoloji yox. Yəni, bu tradisiyaya inkişaf eləsin. Azərbaycanın belə bir tendensiya yaransın. Məsələn, Türkiyədən yer bəyəndə xeyriyyə tədbirləri görürlərsə, başqa digər ölkələrdən, kosmik prezidentin bu gəlib görürlərsə, Biz nəyin ki, bunu Azərbaycan deyiliyə? Çünki Azərbaycanda o qabiliyyətli həkimlər var. Eyni zamanda lazım olanda digər ölkələrdə də biz gedib belə tədbirlər keçirilər. Yəni, biz öz ölkəmizin imicini qaldıraq. İmicini qaldıraq. Bunu bizim kollektivimizin əksər hissəsi, o cümlədən baş həkim, başa düşmədi. Mən də orada demişdim ki, əgər biz bunu kollektiv daxilə həll edə bilməsək, biz səhiyyə orqanlarına və digər orqanlara nəzarət edici orqanlara müraciət edəcəm. Deməli, kollektivə müraciət olub ayın 23-9-cu ay 99-cu ildə heç bir effekt vermədiyinə görə, əksinə mən özüm hələfət çevirdiyimə görə, bu barədə Günaybin qəssisdə yazmışdı ki, baş həkimdə o məlatları rüşvətlərlə ittiham olunur. Ondan sonra mən məcbur oldum, dediyim kimi demişdim ki, dövlətlər nəzarət edildi, orqanlara müraciət edildi. Mən Sabahir Rövün Milli Təhlükəsi deyil, sonra Sabahir Rövün Prokurorluğuna və Səhiyyə Nazirliyinə deməli, bir gündə deməli, müraciət elədim. Sabahir Rövün Prokurorluğundan Şiva xanım gəldi, yoxladı və onun yoxlanmasına 14-cü oktyabrda cavab gəldi. Cavabı sizə oxuyuram. İşlədiyiniz klinikada baş həkim tərəfindən hər operasiyaya görə 10 şirvan pul götürülməsi, bütün tibbiçilərin rüşvət işə qəbul olunması, xeyriyyə işinin aparılması barədə yazdırılıb, şəhər dərisi, rayon prokurorluğunda yoxlanıb və s. yoxlanıb, yoxlanma zamanı əlində göstərdiyiniz faktlar təsdiq olunmalı. Eyni zamanda Səhiyyə Nazirliyinə mən iki dəfə müraciət etmişəm. Hələlik orada heç bir komissiya gəlib, deməli, bizdə olan Qasımov tarixi O əvvəllər, deməli, başa kimi, əvvəllər Sinaşev xəstəxanasında işləyir, sonra onu Sinişeyinlə kimi, belə şəkən, məsəsi istitmək üçün bizim xəstəxanaya keçirilir. Bizim xəstəxananın baş həkimi keçirilir orada. Bizim köhnə xəstəxananın baş həkimi həmişə bizə deyir ki, imkanını alanlarla gücrə münasibət edin, imkansızla gücrə münasibət edin. Bizə deyir, elə buradan tutma, elə hamından, nəsə, o, onda maddiyyət üstündə durum münasibət edin.
Yani Sabahar Rayon Prokurorluğundan belə bir qeyd yanaq baş cavab gəlindən sonra mən eyni zamanda Səhiyyə Nazirliyinə təkrarı müdafiət edirəm. Xahiş edirəm xüsusi səlahiyyətli komissiyası göndərsin. Bu ərəfədə də eyni vaxtda, deməli bir ay ərzində deməli mənə üç dəfə, birinci dəfə şiddətli töhmət xəbərdarlığı. Mən özüm Müdafiə Nazirliyində deməli hərbi hissənin komandiri olmuşam, 5 bölgəsinin başçılarına olmuşam. 4 gün müddətində 2 milli qəhrəmanım olur. Özüm sahəyə şey, fərmanı zəncərə, Səhiyyə Nazirinin əmri ilə əməkdar həkim şey, fəxrin darman verirlər və s. tədbirlər verir. Heç vaxtı mən tövbə belə şey görməmişəm ömrüm boyu. Özüm şok üzrə kurs götürmüşəm. Yəni gecəni adamam ki, Azərbaycanda SSR vaxtında şok üzrə kurs keçmişəm. Sonra Çitoğda, yəni Mərkəzi Travmatoloji Moskvada institutlarında kurs keçmişəm. Yəni ağır xəstələr üzrə mən xüsusi spesialistləşmiş bir adamam. Və işlədiyim müddətdə, yəni ki, artıq mənim zərbə bölgəsindən bir yerdə 30 il olan stajım var. Bu müddətdə mən heç bir töhmə, xəbərdarlıq və s. almamışam. Yenə deyirəm, əksinə 2 milli qəhrəmanım olub, 2 Azərbaycanın bayrağı ordenini işçi mənbalı olan ikisini də rəhmət eləsin, şəhid olunlar. 2 nəfərə Azərbaycan bayrağı ordeni verilib və digər təriflər verilib. Və eyni zamanda bir cəbhə bölgəsində 20 işlə məşğul olmuşam. Mən artıq 95-ci ilə qədər, deməli, dünya ölkələrinin yığışdığı Elmi Praktik Konferansın burada kitabı var, orada mənim 22 elmi məqaram var. Yəni biz Qospar səviyyəsini o səviyyəyə qaldırmışdıq ki, dünya standartlarına artıq cavab verirdi. İndi bu son momentdə də ki, bu baş həkimin, belə deyək, mənə tutulur, qərəzli mövqeyi ona ibarət ki, bunu birinci törmədə nəyə əsaslanırdı? Bizə xəstə mənsubluq daxil olmuşdur, orada 30 qədər olub gəlib işləyirdi, məzuniyyətdə olub. Bu, bəli, ekspertin də ixtiyarı var ki, gəlib xəstəlik tarifini götürürsün. Bu da qalib xəstəlik tarifini əlavə edir ekspertin. Burada uzaqdadır, bu bilmələrdir, Sabahın ekspertin idarəsində işləyir. Mən də verdim ona, onun da atası haqqında, ara rəqat haqqında məlumat gəlib. O işqaba çıxıb gedib Naxçıvana. Mən də Naxçıvana zəng edirdim ki, burada baş həkim xəstəlik tarifini, xəstə də ki, yazılıdır mənim. O da dedi ki, valla vəziyyət alıb, 3-4 gün gələndən sonra qaytardım. O xəstənin üstündə, həmən o, deməli, o kərküzar belə deyək, dəftərxana pozunluğuna görə, mənə verdi şiddətli töhmət və axırıncı xəbərdarlığı. Sonra mənə bir xəstə müraciət elədi, tanış adam idi. Onun boyunda metal lövhə var idi. Adətən bu metal lövhələr, təcrübəsiz həkimlər və yaxud da ki, az təcrübəsi olan həkimlər bunu ümumi narkozla çıxardılar. Mən isə xüsusi kurs keçdiyimə görə, keçirici anesteziya deyilər. Buradan qoltuq altı arteriyanın yanına keçən siniri keyitməklə həmən dəmir lövhəni xəstənin qolundan sarğı otağına çıxartdım. Operasiyonu da yox, sarğı otağında. Niyə görə? Çünki onun imkanı yox idi ki, 10 şirvan ora, 5 şirvan ora və s. və s. Bunu da o, belə deyirlər, nəticələr deyirlər. Heç bir xəstənin fəsadı olmadan, heç bir ağırlaşma olmadan operasiyada təqiqən çəkdi 10 dəqiqə. Bunun üstündə götürdü mənə o ikinci, deməli, töhməti verdi ki, əmək haqqı kəsilməklə işdən ayrılsın. Əgər mən apardırım əməliyyatdan xəstə fəsad çəksəydi, ağırlaşma bu sözü, yəni bu əməliyyatı mən başa çatdıra bilməsəydim, siniri zədələnsəydi. Yəni mən birbaşa bədli fəmi yerinə yetirə bilməsəydim. Onda mənə bab şiddətli töhmətlə vermək olar, işdən ayrılmaq olar və s. və s. deyəm görə. Yəni bu iş axıra qədər araşdırmadı. Üçüncü dəfə isə, yəni işdən çıxmaq mənim haqqımdakı əmr 20-si oktyabrda verildi. 20-si oktyabrda o götürüb, deməli, əsas kimi Həmkarlar Təşkilatının Yerli Komitəsinin razılıq qərarı, Azərbaycan Respublikasının baş cərrahının rəyi və Xəstəxana Tibbi Şurasının prosedur. Ümumiyyətlə, bizim xəstəxanımızda Tibbi Şura altı təşkilat yoxdur. Onun gəldiyi müddətində, bir müddətində hələlik Tibbi Şura yaramayır. Əgər baş həkim gedəndə, bizə ki, köhnə baş həkim Əliyev Qanağız ki, tibbi şuranın sədri olur, müvafiq əmr verilməli idi, yəni yeni tibbi şuranın tərkibi yaradılmalı idi. O cümlədən də təzə baş həkim həmin tibbi şura rəis və yaxud da ki, komandir və yaxud ki, digəri sədri seçilməli idi. Elə bir tibbi şura yoxdur. Yəni, bir neçə həkimin o yığınından ibarət bir şey olur. Sonra isə, Həmkarlar Təşkilatının ki, bu 7 nəfərdən ibarət şuranın olur, qərarı olur. Orada da ki, həm bizdə Həmkarlar Komitəsinin sədri, eyni zamanda bizdən bir
xəstəxanaya daxil olan yardım ambarının müdürüdür. Yardım ambarının müdürüdür. Mən ona dedim ki, ay qardaş, gəlsən sən mənə deyirsən, bu plastikadır, həmin o xəstədən çıxan plastikadır. Bu plastikanı çıxartmışam, bunu düzeltim. Deyirəm, mən bunu düz deyirəm, düz deyirsən, çıxartmışam, bundan boynumu aldım. Burada belə bir şey yoxdur ki. 4 tane şurubdur, keyifmişəm, çıxartmışam. Amma sən özün, həmən o, deməli, həm zərbət komitəsini sərdi, həmən vaxt məndə dəvəsdən gəlmiş, ikinci qrup Qarabağ əlilləri gəlir. Yəni o cəmiyyətlə mən təmasda çox olurum, çünki onlar partiyanın nətərləri, müharibəmişlər. Sən ona özünə gemodez vermişsən, hansı ki vaxtından bunu 5 ay keçir. Əgər tibb bacısı vaxtında ayrılıq eləməsəydi, gətir, bu mənə gemodezi göstərməsəydi, biz onu bunu xəstəyə köçürsəydi, bu xəstə bakteriyinin şokdan, yəni vaxt keçmiş dərmanların birisi ki, tərkibində müəyyən kanserogen dərmanlar əmələ gəlir, maddələr əmələ gəlir. O xəstə tələf ola bilərdi. İndi bu müvafiq sənəddir, yəni gemodezi götürülməsi haqqında bunlar qərarnamədir ki, həqiqətən bu gemodez baş həkim və həmkarlar komitəsinin sədri tərəfindən verilib ki, ikinci qrup Qarabağ əlindən deməli köçürülsün. Mən deyirəm ki, mən boynuma alıram ki, mən buna operasyonu da eləməmişəm. Onda sizin də səhvizi boynunuza alın ki, deməli 400 qramlıq zəhərli maddəni məni məcbur edirsiniz ki, ikinci qrup Qarabağ əlindən mən beynəsindən köçürürəm. Düzdür bu. Vəziyyətlər olmasaydı yaxşı deyim. Yəni ki, bu konflikt əgər bilirsiniz ki, hamı indi milli birliyindən danışır və s. və s. və s. və s. Mən istəmirəm heç vaxtı, məsələn, mən Azərbaycana şəxsən qədərlərini gəlirsəyirəm. Azərbaycana da baxanam Allah qalanın verdiyi və həmana ki, yəni bu da bizim vətənimizdir. Bunu biz heç birimiz nə mənə nəsiz, parmaq olmağa imkan verməməliyik. O cümlədən də indi elə bil, mən tək başına səhiyyədə ona bax belənçinə deyək, korrupsiyaya qarşı, rüşvətxorluğa qarşı, ondan sonra insanlara qarşı, onun laqeydliyə qarşı baxmışam mübarəkə. Mən işdən çıxmağımı şəxsən, mən özümün tutuzmağımı kimi hesab edəmək. Uzaq baş gedib Qarabağ əlləri cəmiyyəti ilə bir dənə müqavilə bağlayacaq. Montündə daimi işləyən bir dənə tibbi məntəqə açacaq. Səhiyyə Nazirliyindən də bir dənə lisensiyasından oturacaq, orada işləyəcəm. Sizi bura yıllarda da dəvət eləməyə məqsədim odur ki, təkcə bizim xəstəxana deyil, bizim xəstəxanada yəni nisbətən insaf var. Elə xəstəxanalar var ki, burada artıq 12 vəziyyətdə, yəni xəstələrin xəstəxanaya düşüb, operasiya icazə verilməsi xəstələrə $250-a başa gəlir. Bizim burada hamımızın cibimizdəki pulu yığışdırsınız, heç $100 pulumuz yoxdur. Deməli, bir xəstənin xəstəxanaya düşməsi 22 vaxtda $250 başa gəlir. $250 özünüzsünüz ki, 22 iqtisadi vəziyyətdə çox böyük sunmadır. Yəni biz hamılıqda birləşib, Azərbaycanda xeyriyyə xəstəxanasının açılmağına çalışmalıdır. Bu çox vacib məsələdir. Bu xeyriyyə xəstəxanasında işləyən insanlar xüsusi xarakterli insanlar olurlar. Bunlar elmlə məşğul olurlar. Bunlar xəstələrlə nətərdələr münasibətdə, insanla münasibətdə olurlar. Bunlar Azərbaycana heç bir ziyan dəymir. Mən indi gözləyirəm ayın 4 noyabrı. 4 noyabrda Səbəli rayon məhkəməsinə mən iddia ədəsi vermişəm ki, işə qayıtmağım haqqında. Orada mənim məhkəmə deməli ərazi üzrə baxdılar, ələtdim. Mənim Zəfər orada qalaq bu işə 4 noyabrda, 10-10-10-da. Mən bütün, məsələn, o imkansız o insanlara ki, yardım eləmişəm və eləmək istəyirəm. O cümlədən o video kamerada gördüyüz insanları. Tüm müharibə etdirənlərin, tüm Qarabağ əlillərin, hamısını dəvət edəcəm o məhkəməyə ki, mənə ancaq bir şey lazımdır. Həmən xəstəxanada deməli, şərait yaratsınlar ki, mən öz xeyriyyə tədbirlərimi həyata keçirdim. Mən də şöbə müdürü vəzifəsi istəyirəm, mən istəmişəm, 95-ci ildə nə baş həkiminin iddiasını deyirəm, nə bir başqa bir iddiam yoxdur. Mənim heç bir iddiam yoxdur. Mənim ancaq iddiam odur ki, mənim üçün işə bərpa olun, bu xəstəxanada, digər xəstəxana mənim üçün fərqi yoxdur. Mənim üçün şərait yaradılsın ki, insanlara kəmanlarsız, qılsız,
rüşvetsiz yardım ediyor ki bu dünyanın her yerine yayılmıyor. Bunlara menfaat vasıtası imkanlarına bakıyoruz ya da sözcüğe tutuyor. Bu hocamızda bir sözcüğe çıkmak ki 5. yere, 10. yere. Yani bu prasik olan vacanda geçecek. Bu da siz Yunanlıların demeyi böyüdüğü, yani sizin de borcu böyüdüğü düşünüyorum. Yani sizin beni başa düşmenizden asıl olarak, sizin çektiğiniz yazılardan asıl olarak, bunu hakimiyetle çatdırmanızdan asıl olarak, buna nefer derler. Bu işe koşan insanların sahi de sokarası. Ben yine de diyorum, ben Masallı'ya gelende kayınbizinin toyuydu. Benim de ona göre iskinleri kullanmışım. Güneş biliyor, kayınbizi kıstıyor. Bir de burada turmen değildi. Bir ondan sonra uşaklara kadar geldim. 19 nefer geldi, 12 saatten ben orada sünnetlerim. Diğer muhabbeti yerlerini test ediştiği. Onun için de ilesi var idi, askerliğe çağırılmış uşaklar idi. O da bana uşağı dedi ki, sen de çıkın hayatta, ben güzel uşak büyüdü. Yani cemaatin imşanı doğrudan zayıftı. Doğrudan zayıftı. Veyahut da şu ağzına bir sınıf koydu, ta ki bir mühendim tutup uşağın boğulmayan kurulardaki gibi. Bizim hastalığı ve diğer hastalığı ağzına bir elini dinlen çekmek, minimum 2 şirin idi. 2 şirin ona verildi, 2 şirin reyine verildi, 2 şirin hekime verildi, 2 şirin santrafya verildi. Mesela böyle bir 10 şirin. Ama her hansı bir insanın olabilir cimdi, bu 10 şirin pulu olmasın. 10 şirin pulu olmaz. Ben de diyelim ki, bütün bu zirve insanlar yoktu. Yani çevirde ben tek görüyorum. Ben hospitalda da patates batıyan hekimler var. Lor üzere spesyalist hekimler de var. Merde baksak bize de isteyen hekimler de var. Var işte de ki böyle bir yer olsun ki hemen insanlar, yani imkansız insanlar birbaşa oraya müracaat edersinler. Kim için imkanı yoktu ki müracaat edemeye yer olsun. Yoksa öyle çok gelir ki oraya kılsız rengi inlemek. Onu ile rengin çekilir. Kimse o sürüktü, kaçtı, ayaktı, ne diye hiç bilmiyor. Yani hekim ona hiç anlayabilmiyor. Ben sizin vaktinizi çok almak istemiyorum. Bilmiyorum, fikrini size çatdırabildim ya çatdırabilmedim. Sizin ne maraqlandırır, ne sualları maraqlandırır. Ben sizin bütün suallarınızı atmam. Sen benimle cevap verin, beni kadar alırım. Günaydın gazetinden kalmışsınızlar olduklar. Siz Günaydın gazetinin adını çektiniz burada. Günaydın gazetinde sizin hakkınızda məqalə dərc olundu. Ancak o büyük kalmağına səbəb oldu. Çox təəssüflər olsun ki, bizdə həkimlərin düzdür. Haqqını müdafiə edilir, amma məhkəmə qalmağalarıyla biz rastlaşmalı oluruz. Sizin haqqınızı müdafiə edilir, yenə də belə bir qalmağanın şahid oldu. Bizim əməkdaşımız ümumiyyətlə xəstəxanada oldu və orada həm baş həkimin, həm də kollektivin sizin haqqınızda mənfi rəyi olduğu bildirildi. Və hətta belə bir cümlə də işlədilmişdi ki, siz ruhi xəstəsiniz və bu barədə o öz nəfər anlaqsızlıq edir və ümumiyyətlə mətbuata məlumat verir. Yəni siz indi məhkəməyə müraciət edəmişsiniz. Bu barədə sizin şərəf və ləyaqətinizin tapdanması üçün müraciət edəcəksinizmi? Bir bu, ikinci. Siz qeyd etdiniz ki, $250 rüşvət alınır başqa xəstəxanalarda. Bu barədə əlinizdə sübutlar və dəlillər var mı? Var, dəlillər. Xahiş edirəm bu barədə. Deməli, birincisi mən müharibə vaxtı çox üzgün olduğuma görə işləmə mərkəzi hospitalda ürəyimin miyokardiya yani, distrofi edir. Gələn gündüz yatmayan adam yorulur və əsab pozuna dönəmirəm. Oraya baş kəsib görsəm, boy kəsib görsəm, İstər-istəməz insanda stres verir. Stres verir. Yəni, heç bir şey işsiz bırakmır. O cümlələndəki gördüyü daimi olasan o müharibənin o qaynar yerində. Kimisi düzdür, düz deyirsiniz. Mən o iddia hər zaman əlavə olaraq bildirmişəm ki, baş həkimə mən cinayətkar adlandırır, həm də xəstə adlandırdığını görə ona mən 100 milyon manatı cərimə verirəm və onun hamısını deyildiyi işlərindən fərq edirəm. Sonra bu yaxınlarda biz planlaşdırmışıq, bunu müəyyən yoldaşlar əgər sponsorluq edəsələr. Vaxta gedirib bir gündə biz təqribən 500 uşaq istəyirik kəsər. Biz şadlıq evindən birini daha ilə deyilirik, orada içkidən başqa hər şey olacaq. Yəni, qulu olacaq, aş olacaq və s. Bir dəqiqə. Belə bir planımızdır. Bu, aydın məsələdir. Mən istəyərdim bilək, bu, sizin bu təşəbbüs, xeyriyyətli təşəbbüsünüz, niyə istəyirik? Niye Səhiyyə Nazirliyinə demişsiniz? Bunu gelip kariyer müəlliməsi göz olana tutdular. Səhiyyə Nazirliyinə kariyer müəlliməsi. Səhiyyə Nazirliyinə yenə deyirəm, müraciət olunur. Səhiyyə Nazirliyinə müraciət olunur.
Xüsusi tərkib qurulunda komissiya yaradılıb. Yox, niyə demisiniz mən səhiyyəm arzusunu? Bəli. Niyə müraciət edirsiniz? Nazirlik şərait yazılır. Nazirlik şərait yazılır. Yox, əvvəl xarici etmə mən müraciət elədim. Sonra başa kimi müraciət elədim. Ondan sonra səhiyyə lazım. Kollektiv niyə yəni? Məsəl üçün, kollektiv niyə bilər ki, mən xeyriyyəçi, nəsə bu? Kollektiv niyə Deməli, bu adam ömrü boyu şiddiyə çıxa bilməyəcək, ömrü boyu nəzisə çıxa bilməyəcək, ömrü boyu yeriyə bilməyəcək, ömrü boyu bunun dövrü şahı saxlamaq lazımdır. Üstə gəl, deyirlər ki, sən onu yetişirmək, burada şurada pul götürür. Əgər o xəstə ora dəyəsi idi, yüngül bir xəstəliyinə, yəni orada sağalma şansı olsaydı, yenə təhkiyarıydı. Onun görə xaç elə məni düzgün başa düşün. Hələ üstə gəl, o adamların üstünə düşünür ki, onu yetişirməndə sən burada şurada pul götürürlər sən. Və həmin o fozlaşıqdan o həkimlərin programı 100 lira manat da gəlir. Yəni bu tamam ümidsiz xəstədir. Bu 4 fəqərəsinin 7-ci və 8-ci bir fəqərəsinin 4 fəqərəsinin sınırıdır. Onurda sütunun tam zədələnməsi ilə. Mən özüm operasiyədə iştirak etmişəm. Fakirdə iştirak etmişəm. O ilib görülür. Bu adam nə ömrü boyu sildiyə çıxa biləcək? Yəni şınaqla olacaq. Nə böyük bayra çıxa biləcək? Nə yeriyə biləcək? Hələ üstə gəl deyilə ki, tip başına həkimə bir günün əlavə bu oyun yetişirmədə hökumət edəcək. Bu tipdə pulun xidmətə keçmə məsələsi birbaşa Ali Sovetin, Dəyət Milli Mədəsinin qərarı inandı, bir də təşəbbüskarı Səhiyyən Azərbaycan. Çünki o, əlbəttə bu yaxında da yazmışıq, mən də başa düşürəm. Bu yaxında bu həftədə onun məsələnin kolleqiyədə olacaqdır və pulu xidmətin uğur gətirib, uğur gətirməsi barəsində. Ayrı məsələdir, zamatın pulu yoxdur, təbii ki, bu könlü sürətli ola bilər ki, çox adam tipi xidmətdən rutinə edəsin. Amma elə söhbətdir ki, bu xozlaşıq, o pulu söhbəti, yəni o həkimlik deyil, baş həkimlik deyil. Həkimə deyirlər ki, qardaş, açıqla orada bir neçə adamlara, legot kateqoriya adamlara legot verirlər, digər adamlara verirlər, deyirlər ki, girəm kur keçirtməlidir, atres olmalıdır, mən də başa düşürəm. İndi mən istəyirəm ki, sizi işdən bu adam çıxardıq. Hansı əsasla çıxardıq, bu nə qədər rüşvət alıb, bu neyini çıxardıq, bax, bu da problem, siz işdən çıxardıq. Yenə də bilirəm, hər işlədə bir maşinə altını götürülür, çək verilmir bu adama, bu bilir. Çək almalı var. Çək almalı, yəni həmin o 10 şirvana xəstə operasiya olunmalı üçün, olunması üçün ləvazimat alınmalıdır. Yəni, sağ, spir, yol, ayrıq burada nə deyək? Çək verilmir, deyək? Çək verilmir, xəstəyə deyilək ki, get falan şeylərə, al, gət. Qaldı ki, dünyanın hər yerində bilirsiniz, pullu xəstəxana da var, pulsuz xəstəxana da var. Azərbaycanda tutaq ki, 10 dənə travmatoloji xəstəxana da var. Onun boyu 9-da olsun pullu, biri də olsun pulsuz. Burada niyə bir şey var ki? Mən də deyirəm ki, pullu xidmət işləyirsiniz. Yəni, konferensiya olsun, 9-da olsun pullu xəstəxana, biri də olsun pulsuz. Bizim xəstəxanada 5 dənə şöybə var. 4-da olsun pullu, biri olsun pulsuz. Mən demirəm ki, mən tam hökumətin əleyhinə gedəyim, bütün bu işləri sahibat edəyim. Yox, 5-i olsun pullu, 15-i olsun pullu, biri də olsun pulsuz. Ümumiyyət deyirəm ki, siz bu əsqdanın rəisindən öz arzından çıxmışsınız, yoxsa orada da hansısa təhsillərə məhzulamışsınız? Yox, mən öz arzından çıxmamışam. Deməli, 92-ci ildə mən bu əsqdala könüllü olaraq getmişəm, həkim cərrah kimi işləməyə. Sonra elə olub ki, 4 sentyabrdan 1995-ci ilin 25-i aprelindən kimi hərbi istəyən həm komandiri işləmişəm, həm də döyüş bölgəsinin baş cərrahı işləmişəm. Özüm də Azərbaycan tarixində rəhmətli deməli, Mustafa Topçubaşovdan sonra cərrahi əməliyyatların sayına görə ikinci adam mənim. Yəni, o apardığım əməliyyatların sayına görə. Orada da işləyəndə qalmışım, mən dic qalmışım. Yerli müvafiyyənə, Səhiyyə Nazirliyinə, nə bilim, ondan sonra Müdafiə Nazirliyinin mafiyoz qüvvələrinə mübarizə aparırdım. O qədər də yordular. Axırı 95-ci ildə əlindən təngə gəldilər, mən saxıra saxıra şeydirlər, canlarım qutardılar mənim əlimdə. İndi biz bu dünyaya bir dəfə gəlirik.
İnsanlar dünyaya bir dəfə gəlmədi. Azərbaycan indiki ağır gəldi, ondan ağır vəziyyətli idi. Bir tərəfdən Ermənistir, bir tərəfdən Rusçudur. Son Qafqaz hadisələri biz ki, Azərbaycanın onun başlığına vurulan zərbədir. Yəni ki, Allah ilə öyrəsin, növbətdə həmlə Azərbaycandır. İndi bizim bir yaşam vaxtıdır, bizim birbirimizin ətimizi necə deyərlər ki, onu didən vaxtımız böyük. Amma ondan əlavə biz bir həkim kimi də əvvəl özümüz xəstələrimizlə, yəni bizim birbaşa obyektimiz xəstələrdir. Biz birinci xəstələrlə birləşməliyik. Doğru başa düşmək və yaxud da ki, əgər biz xəstələrlə birləşə bilmirik, o bilimizi, elimizi onlara təmənləşdirə bilmirik, belə bilmirik. Günaydın Bəysinlə bağlı, icazdan sonra ümumi rezonansa səbəb olur. Yəni, sözlə sətnalıqı qeyd etmiş burada uşaqlar tövriyan edir, ələrliyi tərəfə maşıqdan qasımıza çıxır. Siz bu gün öz qulda daha böyük cinayət xarakterli faktlardan bir neçəsi Tahir Qasımovla bağlı açıqlaya bilərsiniz. Biri söz məsələdir, bu Azərbaycanda belə deyə də bu tarih nəcimi belə bir incəsində üç şəhəri var, bu adamın yerində malılarla başını kəsmək olmaz. Bəlkə də başqa kimlərin içində ən insaflısı olur, düzüm deyəndə. Bəlkə də başqa kimlərin içində ən insaflısı olur. Sadəcə olaraq o elə bir o prosesin qarşısına çıxır. Bir dənə onun ən böyük zəif səhəti odur ki, o deyil ki, paqol olmaq. Yəni ki, Şirvan da olsa. Xəstəxanədə sizi kimi etiraz edən yoxdur. Var, başqa kimlər var yəni. Yaxşı, siz o təzə gəldi, yəni Tana Əliyevi, onun yerinə gəldi, Tana Əliyevi, belə bir sual burada. Olmaz mı siz elə oradakı albıqarmaya uyğun olar, yəni Talaza bürün, elə sürün, yəni sizin məşhur alının tarihindən qorxmadınız? Elçin Ağlayan gözü kör olar, o prizmasına yanaşmadınız bu iş fəaliyyətcə. Yox, bilirsiniz nə tərdir, mən yenə də deyirəm. Mən 5 yaşından ümumiyyətlə həmişə mübarizədə olmuşam. Evdən mübarizədə olmuşam, orta məktəbdə də mübarizədə olmuşam. Müharibədə də həm döyüşə girirdim, çıxırdım, gedə səhərdən yatmadım, gedirdim, yaxşırdım, icra aparatının boğazından ki, sən nə yiyibsən, aydın bir şey olur. Mənim yaralım da onunla yiyibsən, koymurdum onu yatmağa. Yəni, xarakterdir ümumiyyətlə belənsinə deyəm, mən mübariz adamım, dinc adam görürəm. Yəni, o paraza bünün elinə sürün məsəli, mən qabul eləmirəm. Bu, həqiqi el məsəlidir. Bu, bizə harcısa xaricdə oynamayla yerilmiş bir məsəlidir. Demək, tariyə mənim haqqında necə dediniz? Dediniz, tariyə həkim haqqında deyil. O, başqa baş həkimlərin 99%-ında din saflıdır. Ən insaflıdır. Bəli. Fərqli olaraq başqa baş həkimlərlə fərqli olaraq din saflıdır. Biz bu olaraq din saflıdır. Bəli, bəli, bəli. Doktor, deməli siz dediniz ki, siz deməli mübarizə aparmışsınız, rüşvət xorluğundan filan bir məkanında, elə çıxdı da. Sizin maaşınız nə qədər istəyir? Mənim maaşım cəmsi 6 Şirvan. 6 Şirvan, amma siz buna baxmayaraq istəyirsiniz ki, xeyrəşi ilə məşğul olasınız, pulsuz maliyyə eləyirsiniz, da? Bizim 6 Şirvan bəs deyirsiniz. Ona dair bizim əlimizdə fakt var. Yəni, 1994-cü ildə bu biyadırçı sülh müqaviləsi bağlanmandan sonra mən kollektivimizin kiçilərinin hər ay anamızını edirdim. Görürdüm ki, mən bunlar qoyumunda bir əndə mədəmin başqa şeylərlə qoyumunda. Gördüm ki, hər ay bunların maaşda qanları düşür aşağı. Ondan sonra mən Müdafiə Nazirliyinə, prezident apardım və Milli Məclisə... Yəni, hemoglobinlər düşürdü, daha açlıq keçirdirlər də, bunlar işləyə bilməyəcələr, maaşla... Traumatologiya institutunun əsr məkiyyət həşəmində? Yox, Cəfə bölgəsində, Ardın hospitalında. Ondan sonra mən dedim ki, mən bu hərbi hissənin komandiriyəm, qardaş. Siz zabitlər ittifaqının izlasını çağırırsınız, bildiniz nədə? Və komandirə müraciət edin ki, buyurmuşsunuz, nə bizim burada daş-başarı doğranmağa başlayacaq? Biz yerli resurs hesabına nətər vəziyyətdən çıxalım. Başlayın, olar. Bəli. Onda mən bir qərar qəbul elədim ki, imkanlı klinikaya, sülh dövrə olduğuna görə imkanlı xəstələr hesabına qəbulu və görüşdürülməsində yardım komissiyası düzəldilsin. İmkanlı. Ayrıldı nədir?
Ondan sonra biz de elə meclisine vardı, başladı 20 şirvan, hər ay 30 şirvan, hər ay 100 dolar, 200 dolar və s. Mince Temir'den, Cendir'den, bizim zərralarımız çok düşdü. Xəstələr alıyor yani. Elə bir müraciətdir, mən burada kollektivə deyirəm. Dedim, biz onsuz da 6 şirvanla boğuluruz. Düzdür, düzdür. Hələlik bizim barisədə, mən 2 ildir ora bəlkə, bir dənə kadar maşın alan yoxdur. Bir dənə restorana gidip döyən yoxdur. Bəli, mən 6 şirvanla da olalım. Bəli. Mən dedim ki, gəlin, yığışalım, görəyim, biz bu vəziyyətdə bir yerdə necə çıxalım. Yani o sizin sualı çok düzgün koysun. Altı şirmanla ne xeyriyyəçiliği eləmək olar, ne bir kırdan məsələdə bir play etmək olar. Yani çok çətin. Ben bir inana bilmiyorum ki, altı şirmanla siz o korrupsiyonun kenarında kalmayacaksınız. Yani siz de evin olay kimi dolanmışsınız o kadar. Olan, ben yine de deyirəm, imkanlı xəstələr hesabına, imkanlı xəstələr hesabına imkansızları yola vermək olar. Ona göre de deyirəm ki, dört tane asa olsun, ne tədbirlər eləmsinlər, biri de olsun görüşürlər. Mən fikrimizi də çatdıra bilirəm ya yox. Siz mənə nəyə xatırladınız? Orada dün buz var idi. Varlardan alıb kasıblara verir. Mən yox. Necə? Güclə alın. Sən onu başa sara sara eləyirsən. Təbiətçi ki Şirvanla Azərbaycanda dolana bilir. Bu niyə aldı Şirvanla? Aydın. Aydın bir dəfə Azərbaycan kəndə ki Şirvanla dolana. Şirvanla dolana dolana yox. Dolana. Pensiyonu rüşvət aldan alır. Kimdən alır? Səndən. Yəni dolana dolana. Yox, pensiyonu rüşvət aldan alır. Sizin məvacibiniz Azərbaycanda yaşamaq olar. Azərbaycanda Rüşvət Oğurlu'dan başka vaxtı öpmüş dermanlardan istifadə olması, yani xəstənin həyatı şübhəlikəri olan derman preparatlarından istifadə olması hakkında deriz. Bu ciddi iddiamdır. Yani bununla bağlı mətbuat konferansından başka bir orqanlara müraciət etmək fikriniz var mı? Bu arada mən Respublikada Səbari Rəmin Prokurorluq kişiyə və xanıma müraciət elədiyim. O geldi 2-3 gün orada tarihler kimden, çöreğden, zaptan yedi. Lazım olan kaşaları bildirmedi, geldi. Ben de dedim, bana sen özü tezmin asfeti berfa edebilirsin. Ama siz ne yaparız? Kanun sonra. Kişiye bak. Kadın fiyatı orada. Kadın fiyatı. Yok, Tahir. Prokurordu. Tahir göndermişti o çömeği. O kadın da geldi, orada ne kaynadı, ne kaynadı bilmem. Orada şimdiler. Elə belə, bu saat yok. Bana deyelim ki, vaxt geçmiş ki, mən öfkəsiyə çözülür. O şirvanı çekim tərəfi. O işte orada özel bir sürü çekimdi, bir turgul elədi, çıxdı ki. Yani kanun kişiyle buna fikir vermedi, siz de üstündən öpürüz geçtiniz. Xeyr. Məhkəmədə iddia arasında o göstərildi. Biz prokurorluğuna müraciət olmadılar. O xanımın o hərəkətlərə arasında. Birinci ona bir məsələni qaldırmadılar. Özür dilerim, ben size deyim. Burada Azərbaycanda onsuz da keçdi, bu məsələ təkcə burada başlamıyor. Biz bu yaxınlarda masalardan düzünə gedib gəlirik. Yolda qayıtçılar dururlar, düz yolun ortasında yolçuluk edirlər. Gelin buna niye yolçuluk edirlər? Bir de günün şirvanı, günün beş şirvanı, dört şirvanı hak koydular. Biz istiyoruz o hakkı ila. Ben de dedim ki bizim size vermeye sunduğumuz yok. Tabii ki üç Məmmədəmin nəzir kimi. Maşınımız var. Kızın kusur maşınımız var. Ben ki. Hiç olmayacağım ben. Ha. Çok Hətta sizin yoldaşlarınızdan sizə qarşı məlumat, tamramat hazırladıqlarının şahidi olur. Bu bir nüans. Digər tərəfdən, Tariyyəl Həkim sizin haqqınızda başqa bir detalı xatırlatdı, ruh xəstə olmağından bərabər. Dedi ki, Alı Həkim şəhərdə çevriliş etməyə hazırlaşdı. Başqa yerə rəfayla alınıb verdiyimi götürür.
Haşmet'e gelmeyi istedim. İnanırsın olmasın da. Ya ben indiye kadar herhalde hiç bir farklarım. Bir cemiyetin üzvü olmamışam. Yani indinin özünde de ben özümü asker hesap edirəm. Biz de oradan bir kanunuza ulaştırsam da, uzaklaşsam da. Ben özümü asker hesap edirəm. Azərbaycanlar da ben hemşe, yeter diyorlar, yine de diyorlar. O çevriliş məqsədi deyil, nədir? Həmişə mənə vəzifə təşkil olunur, günü-günə qədər. Məsələn, xalq səfəsinin vaxtında mənə səhiyyə nazim deyil, vəzifəsi təşkil olunur. Qafqaz eləmişəyəm. Rəhmətli xüsusi bu idarənin rəisi var, Şəms Rəhim, o bizimlə çox gözəl münasibət olmuşuq. O mənə təşkil elədi ki, sizi bizim əliyimlə görüşək, qoydum sizə xüsusi vəzifə versinlər, nəysə müəyyən o tanışdıqdan sonra. Mən onda da o görüşdən də imzan elədiyim. Onun ölümünlə sonra o mahkəmələ qalib gəldi. O qeyr-adi insan idi. Mən bəlkə də ikinci zəhərin xüsusi idarənin rəisi rəhmətli. Bəlkə də mahkəməsi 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 Muharibə gedə-gedə, arvadım, mən özüm yenə də deyirəm, Moskvada işləmişəm, Xarkovda işləmişəm, başqa yerdə işləmişəm. Mən müharibə qoyarmayam, mənim də deyimizim həmişə belə olur. Yaralı əsgər bağlı məcburiyyət olmadan, müharibə olan mən oradan bura görürəm. Sizin belə yaxşı ideyalarınız var idi, onu həyata keçirdəbiniz, əvvəl? Orada? Elə burada, yə? Sən yaxşı ideyə... Orada keçirtmişəm. Mənə təkif edin, sizin nazirəyə gəlin, Yəni, sizin dediyinizdən belə çıxmıyorum ki, Səhiyyə Nazirliyi ilə baş həkimlərin üzərinə haqq qoyur. Onlardan haqq tələb edirlər.